Mənim Xudayarı görməyə gözüm yoxdur. Anaşa satandır, kiriyəş, anaşa. Bu zəhər mərə o mədədandırır, ona görə nişanlı məndən üz döndürür. Elə ki, bildə anaşa çəkirəm, haq salamı kestim. İndi necə, yenə çəkirsən? İndi iyindən də zəhləm gedir. Heç papiroz da çəkmir. Qızla necəsən? Ooo, qız yaman tərsləşir. Üzümə belə baxmaq istəyir.